ol, o kadar yıxılır. Başı deyil, qılçası əzilir. Mən bu xəstəni necə saxlayayım? Bu buradan dəfələrlə yıxılır. Bu zülümdənsə rasla düşkanı düşürüb aşağı həyətdə yatızdırıram. Çox əziyyətlər çəkirəm. Gecələr durur, iynə vurur, ağrı kəsir, tablet kaçırıram. Günlərimi sayıram da, haba qoyuram, ölürüm. Xahiş edirəm, mənim pensiyamı bərpə edir. ...63 yaşlı Qaxın Almalı kənd sakini Qalib Mahmudov 18 il əvvəl belində yaranan ağrılarla bağlı cərrahi əməliyyat keçirib. Əməliyyatdan sonra o yerimə qabiliyyətini itirib. Bir neçə il sonra isə ona ikinci qrup əlillik təyin olunub və 9 il pensiya alıb. 2021-ci ildə isə pensiyası kəsilib. Yevlağa da getdim, Mingəçevirdə propska edim, orada getdim, Gəncədə göndərdilər, oradan da... Orada həkim baxdı elədi, imtihana gəlib bəli. Hara müraciət edirəm, bir dənə sözlər oldu ki, 5 ildə sən niyə hər il 10 gün yatmamısın? Çox vaxt hissiyyat da olmur, ağrı kəsicilər vururam, ağrı kəsicilərlə yaşayır. Mən o ağrı kəsicini nə ilə almalıyam, bu insanı mən necə saxlamalıyam? Yəni, fakt bu insan özü sərbəst gəzə bilmir, əynini geyinə bilmir, ayağını geyinə bilmir. Mən də bunu qoyub heç bir yerdə gedib işləyə bilmirəm. Mən gedib kəndin aptekindən nisiyə alıb, oturub orada 5 qəpik, 10 qəpik meyvə tərəvəz qoyub qabanma satıb onu bir təriyinə dərmanını alırım. Mən nə yeməliyəm, bu nə yeməlidir? Əgər bu sağalası xəstədirsə, aparım nəyin bahasını olur olsun, dilənim aparım bunu sağaldım. Bu sağalan xəstə deyil. Məsələ ilə bağlı Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinə müraciət etdik. Qurumdan bildirildi ki, Mahmudov Qalib Mahmudoğluna aid əlilliyin qiymətləndirilməsi ilə bağlı qeydiyyatda olduğu tibb müəssisəsi tərəfindən son bir il ərzində heç bir forma 88 sənədi əlillik alt sisteminə daxil edilməyib. Vətəndaşla əlaqə saxlanılıb və ona bu barədə məlumat verilib. Qeyd edək ki, Qalib Mahmudov çəkilişimizdən sonra artıq həkim komissiyasına keçib və onun əlilliyinin qiymətləndirilməsinə yenidən baxılacaq.